Salam, yeni tədris ilində hər birinizi xoş gördük. İşə yenicə başlayan müəllimləri, məktəbə yenicə qədəm qoyan şagirdləri xüsusilə təbrik edirik. Əslində hər kəsin işi fərqlidir. Kimisinin işi oxumaqdır, kimisinin işi oxutmaqdır. Nəticədə hər ikisi işdir və hər kəs istəyir ki, üzərinə düşən işi yaxşı yerinə yetirsin. Bizim işimiz isə sizi yaxşı işə yetirməkdir. Başlayaq ölkənin şimal-qərb rayonu olan Zaqataladan. Əziz işsiz və iş axtaran Zaqatala sakinləri, əgər ali təhsiliniz yoxdursa və işsizliyinizin səbəbini məhz bunda görürsünüzsə, onda sizi sevindirmək istəyirik. Belə ki, Zaqatala Agro Industry şirkəti ali təhsil tələb etmədən texniki operator vakansiyası üzrə işçi axtarır. Bu vakansiya üçün seçilən namizəd siz olsanız, aylıq maaşınız 500-600 manat aralığında olacaq. Hə, əsas məsələ, yaşınız 20-55 aralığında olmalıdır ki, bu vakansiya üçün uyğun hesab edilə biləsiniz. Növbəti vakansiyamız isə Tovuz və Tovuza yaxın rayonlarda yaşayan işsiz və iş axtaran vətəndaşlar üçündür. Tovuz Agro MMC avtomobil mühərriklərinin yığıcısı vakansiyası üzrə işçi axtarır. İş qrafiki 5 günlükdür. Bu iş üçün ali təhsil tələb olunmur, amma arzu olunandır ki, müraciət edən şəxsin yaş göstəricisi 20-65 aralığında olsun. Əgər dediklərimiz sizə uyğundursa, onda 1200-1400 manat aralığında maaş əldə etmək imkanına çox yaxınsınız. Yetər ki, vaxt itirmədən müraciət edin. Ali təhsilini başa vurub iş həyatına başlamaq üçün yaxşı bir fürsət gözləyən işsiz və iş axtaran Xaçmaz gəncləri. İndi o yaxşı fürsəti eşidəcəksiniz. Xaçmazda yerləşən Ekspress Bank ASC böyük mütəxəssis vakansiyası üzrə işçi axtarışındadır. İş 5 günlük qrafiklədir və bu iş üçün əmək haqqı təklifi 900 min manat aralığındadır. Amma gərək ki, müraciət edən namizədin yaş göstəriciləri 25-dən çox, 33-dən az olsun. Qəbələdə də yaxşı vakansiya təklifi var. Belə ki, Qafqaz Qəbələ MMC qeydiyyatçı axtarışındadır. Şirkət istəyir ki, bu vakansiya üzrə seçiləcək namizəd peşə təhsilli olsun. Bu iş üçün 575-625 manat aralığında maaş təklif olunur. Amma yaş göstəriciləri 20-30 yaş aralığında olmalıdır. Zaqataladan daha bir vakansiya təklifi var. Belə ki, Omid MMC satış məsləhətçisi axtarır. Bu iş üçün ali təhsil tələb olunmur, yaş göstəriciləri 18-40 aralığında olmalıdır, maaş təklifi isə 450-500 manat aralığındadır. Əziz vətəndaşlar, sadaladığımız vakansiyalar içərisində sizə uyğun olanı varsa, onda vaxt itirmədən ərazi üzrə regional məşğulluq filialına müraciət edə bilərsiniz. Vaxt itirmədən müraciət edin ki, tezliklə iş həyatına başlaya biləsiniz. Unutmayın, doğru zamanda və doğru yerdən edilən başlanğıc uğura təminatdır. İşləriniz hər zaman uğurlu olsun. Yeni vakansiyalarla görüşmək ümidi ilə. Hələlik.